Su itkilərinin və israfçılığın qarşısının alınması məqsədilə tədbirlər davam etdirilir. Bakının Binəqədi və Nizami rayonlarında keçirilən nəzarət tədbirləri nəticəsində bir sıra obyektlərdə sudan qanunsuz istifadə hallarının qarşısı alınıb. Binəqədi rayonunda sudan uçudsuz və sağacdan kənar xətlərdən istifadə halları aşkarlanıb. Sulu Təpə qəsəbəsi Ruslan Allahverdiyev küçəsində fəaliyyət göstərən İAŞ obyektinə baxış zamanı məlum olub ki, çörək və şirniyyat sexləri eləcə də təhsil kursunun yerləşdiyi binanın sahibi yaxınlıqdan keçən su xəttinə qanunsuz qoşulub. Rayon ərazisində fəaliyyət göstərən bir qarajda da içməli suyun talanmasının qarşısı alınıb. Burada sudan qanunsuz istifadə ilə yanaşı böyük israfçılıq da aşkarlanıb. Gördüyünüz kimi bokslardır, moykadır, yuyucu, böyük maşınların yuyulması üçün, təmir sexlərdir, hamısının su xətti var. Buna baxmayaraq, abonentdən heç bir görüşə bilmirik. Tərəfimizdən su xətti kəsilməklə dəymiş ziyan aktı yazılmaqdadır. Sulu Təpə qəsəbəsində yeni tikilən fərdi yaşayış evlərində də sudan qanunsuz istifadə aşkarlanıb. Vətəndaşlar yaxınlıqdan keçən şəbəkə xətlərinə müxtəlif diametrli borularla qanunsuz qoşulmalar ediblər. Bizim burada 210'lu xəttimiz keçir, oradan yaşayış sahələrinə öz başına pərakəndə olaraq hərəsi qeyri-qanuni qoşulublar. Müxtəlif borularla 15'li, 20'li, gördüyünüz kimi 32'li, 40'lı xətlərdən qeyri-qanuni sudan çəkib istifadə edirlər. Nizami rayonu Nəsimi küçəsi ev 32 ünvanındakı binanın birinci mərtəbəsində yerləşən obyektdə isə qeyri-qanuni birləşmə ilə şəbəkə suyu qablaşdırılaraq satışa çıxarılıb. Fakt aşkarlandıqdan sonra obyektin su təchizatı dayandırılıb və qanunvericiliyə uyğun olaraq tədbirlər görülüb. Elmir Məmmədov, Ruslan Həsənov, AzTV xəbər.